Made in Azərbaycan brendinin tanıdılması üçün Azərbaycan daha iki ölkəyə, Birləşmiş Ərəb Əmirliyi və Səudi Ərəbistanına ixrac missiyası göndərib. Bu, sadəcə 9-cu və 10-cu olmaqla bu il üçün son ixrac missiyasıdır. Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun dəstəyi ilə keçirilən sərgilərdə ümumilikdə 28 yerli istehsalçı və ixracatçı şirkət vahid stend altında öz məhsullarını nümayiş etdirib. Bu dəfəki sərgidə Azərbaycan məhsulları şəbəkə zəncir marketlərinə də qoşulub. Ümumiyyətlə, o bölgədə satışların demək olar ki, 90-95% bu məhz şəbəkə zəncir marketlər şəbəkələri üzrə həyata keçirilir və bizim məhsullarımızı bəyəndilər və dedilər ki, artıq ilkin razılaşmalar bunlar oldu ki, bizim yerli məhsullarımızın Səudi Ərəbistanda həmin marketlərdə yəni Made in Azərbaycan rəfləri altında məhsullarımız duracaq və sevindirici hal budur ki, bu həm bizim ixracatçılar tərəfindən ciddi şəkildə dəstəklənir və eyni zamanda da həmin şəbəkə tərəfdən də bu şərait 2018-ci ildə bizim ixracatçılar üçün yaradılacaqdır. İndiyə də həyata keçirilən ixrac missiyalarında Made in Azərbaycan brendi altında əsasən meyvə-tərəvəz məhsulları, meyvə quruları, ət və toyuq məhsulları, şərablar, meyvə şirələri, mineral sular və bal məhsulları təqdim edilib. Sərgilər çərçivəsində bir sıra şirkətlərlə ilkin razılaşmalar əldə edilib və müqavilələr imzalanıb. Moskva şəhərində biz artıq ixrac eləyirik. Sankt-Peterburqda çox böyük şəbəkələr bizim məhsulla maraqlandı. Ondan sonra Dubai şəhərində biz iki böyük şirkətlə danışıqlar aparırıq indi. Hətta bizim məhsullar onların gömrük sisteminə daxil olunması üçün artıq Dubai şəhərinə yola salınıbdır. Yəni, deyək ki, müqavilənin uğurla alınması üçün haradasa bizə təqribən ay yarım, iki ay vaxt lazım olacaq. Bu bizim üçün çox böyük beynəlxalq təcrübə oldu. Uğurlu hesab eləyə bilərik. İndi əvvəlki misyalar olmayıb. İndi necə yəni müqayisə üçün yer yoxdur, amma hesab edirəm ki, bizim üçün də uğurludur, böyük bir təcrübədir. Növbəti ildən isə ixrac missiyalarında sənaye məhsullarının da təqdimatı nəzərdə tutulur. Vurgulamaq istəyərdim ki, 2018-ci ildə bizim planlarımızda ixrac missiyalarının birini və bəlkə bir neçəsini sırf sənaye məhsullarına aid etməkdir. Yəni ki, bizim sırf sənaye məhsulları ilə bağlı ixrac missiyalarımız həyata keçiriləcəklər. Eyni zamanda planladığımız çox sırf sənaye məhsullarının nümayişinə həsr olunmuş sərgidə vahid ölkə stendi ilə iştirak eləməyimizdir. Bu planlardır. Soruşacaqsınız ki, hansı ölkə, necə? Biz bu hal-hazırda bunu araşdırırıq. Çünki biz elə bir sərgi axtarırıq ki, o bir neçə sahəni əhatə eləyə bilsin. Hazırda MDB ölkələrinə və Orta Asiya bazarlarına çıxışı üçün ixrac missiyaları həyata keçirilir. Növbəti il Almanya, Rusiya, Körfəz ölkələri və Çin də daxil olmaqla 10 ixrac missiyasının həyata keçirilməsi planlaşdırılır. Orxan Bədalov, Elvin Acəliyev, CBC.